3 kapı karşısında ötürmesi zerbe Gaspar'dan. Ve bu oyunda ilk tehlike. Ozovic. Ozovic'den sağ Jaha. Vyashovic'in zerbesi yakın künce ve Aydın Bayramov növbəti sayıf. 4 nefer Sumqayıt'ta. Ozovic'in zerbesi ve Aydın Bayramov. Bilmedi Elvin Bedalov burada müdredi ve penalti təyin olunur. Bu aşkar şekilde görünürdü Elvin Bedalov. Yuxuladı sanki bir saniyeli ve ardından demek olar ki ciddi bir boşluk vermeyen Sumqayıt bir saniyeli konsentrasyonu itirdi ve artık kapısında penalti təyin oldu. Ayxan Abbasov'un komandasından işarəsi verilir. Ozovic zərbə ve top kapıdadır. 1-0 Qarabağ hesabda irəli çıxır. Oyunun 42. dəqiqəsində Filip Ozovic. Musa Qurbanlı. Musa önündə yeniden öcə tak verdi. Musa. Keçməyə alınmadı rəqib ama top kalır. Zərbə Aydın Bayramov dəf. Dayev topa çatır. Şeydayev tək gedir. Cərmə meydançasına daxil olur. İti bucağı altından yoxlamaq şansı var. Yoxlayır və bu ötürməyə Ozovic yoxdur ofsayt. Ozovic. Ozovic. Ötürməsi Ramil Şeydayev və Ramil və Elvin Bedalov mane oldu. Daha bir zərbə və gol.